bulağında ayıq. Mənim üçün çox özəl və gözəl bir məqamdır. Səbəbən indi birazdan açıqlayacağım. Yəni bu gözəl təbiətin İsa bulağında ayıq. Təbiətin bu. Riyasın gözəlliyi, Künluxşin gözəlliklərinin qoynundayıq. İllərlə də axtardığım bir şeylə qarşılaşdım burada. Demək olar ki, mənim bu səfərimi biraz da özəlləşdirdi. İndi birazdan açıqlayıram nə ilə bağlıdır. Ya Allah! Belə, deməli, bizim Qarabağ təbiətində, ümumiyyətcə Azərbaycanımızın təbiəti bilirsiniz ki, zəngindir. Bir çox bitkiləri ilə, xüsusilə seçilir. Məsələn, dünən Cıdır düzündə sizə danışmışdım, xarı bülbülü ilə bağlı, dağ çiyələyi ilə bağlı. İndi bir bitki ilə bağlı xüsusilə danışmaq istəyirəm. Açıq hiç ağlıma gəlməz ki, burada o bitkini görə bilərəm. 30 ildən sonra, yəni 1991-ci ilin yazında bu bitkini gördüyümdür. Bu bitkiyi deməli bizim kətlərdə bitir. Aprel ayının ilk 10 günlüyündə, yəni qeyri-sabit hava şəraiti olanda digər ikinci 10 günlüyə də keçə bilir. Burada gəldim, heç gözləmədiyim bir halda həmin bitki ilə qarşılaşdım. Həmin bitki ilə qarşılaşdım. Bir çox yerlərdə buna pər deyirlər. Bir çox yerlərdə pər deyirlər. Bəzi bölgələrimiz dağ soğanı deyir. Mən güman edirəm ki, elə elm adlı dağ soğanı deyir. Amma bizim tərəflərdə, bizim Qarabağ bölgəsində buna xəzəz deyirlər. Mən heç açıq gözləmirdim. Biraz heyecan da var bu öz yerində. Amma bütün bu heyecan hamısı uzun illərdən sonra dadını tama biləcəyim, dada biləcəyim bu bitkiyə görə. Bax, baxın, dağ soğanı deyirlər buna. Yenə deyirəm, mən elmi adını dəqiq bilmirəm. Çox güman ki, elə elmi adı da dağ soğanıdır. Amma bəzi bölgələrimizdə, məsələn, Qubax, Xızı bölgələrində buna pəl deyirlər, Qəbələ, Oğuz bölgələrində, Qarabağ bölgəsində isə buna xəzəz deyirlər. Yəni, biz buna xəzəz deyirdik. 1991-ci ilin yaz ayında axırın səfər yediyimdir. Fikirin gün neçə ildən sonra özü də harada, Şuşada, İsa bulağında bu bitkini təzdənən tapdım. Mən indi videonu da yandırıram. Bundan biraz yığmağım lazımdır. Daha doğrusu yığım. Çünki anama da bir sürpriz eləmək istəyirəm. Çünki biləm ki, anam bu bitkini görəndə o da ən azından mənə qədər həyəcan keçirəcəkdir. Bu bitkiyi bizdə videonu dayandırmaq istəyirdim, amma yadıma bir şey düşdü, ona görə davam eləmək qərarına gəldim. Deməli, bunu bizdə ən çox döyğü ilə çox spesifik bir tamı var. Sanki döyğü ilə onun ötürü yaradılıbdır bu bitki. Amma mən yadıma gəlmir. Yadıma gəlmir, amma eşitdiyimə görə bundan kətə də pişirilər, qutaq da pişirilər. Belə. İndi dayandırım videonu. İnşallah bir də süfrə başında oturanda Allahın köməkliyinə videomuzun davamını çəkəcəm.